Ratinglerde her zaman birinci olan Çukur serialının öten gün yayımlanan 81. seriyasında sürpriz yaşanır. Akşam Ağız haber verir ki son seriyalarda yamacı ölümden xilas eden naməlum şəxsin kimliyi məlum olub. Bu ötən mövsüm öldürülərək ekran işindən uzaqlaşdırılan Mahsun obrazını canlandıran Berkay Ateş'tir. Aktyor yenidən serialda rol aldığına görə məmnunluğunu dilə gətirmək üçün Instagram hesabında paylaşım da edib.